Şəki şəhər rayon polis şöbəsindən Şəki şəhər sakini Xeybər Yusifov yaşadığı mənzildən bir ədəd Samsung markalı televizorun oğurlanması barədə məlumat verib. Məlumat əsasında aparılan əməliyyat axtarış tədbiri zamanı Xeybər Yusifovun yaşadığı evdə oğurluq edənlərin Şəki şəhər sakinləri 22 yaşlı Kənan Qeysəddinov və tanışı 19 yaşlı Vüqar Qədirzadə olduğu müəyyən olunub. Keçirilmiş tədbirin nəticəsində hər iki şəxs tutularaq istintaqa təhvil verilib. Tutulanlardan Vüqar Qədirzadənin ətrafına aparılan axtarış tədbirləri zamanı məlum olub ki, o 2015-ci ilin mart ayında Şəki sakini Mehman Hüseynova məxsus mənzildən müxtəlif qızıl zinət əşyaları və dəyəri 2000 manat olan kişi qol saatı oğurlayıb. Neyiniz qızıl əşyaları? Peşmansızı törətiniz əmələ. Vermişsiniz su var. Faktla bağlı Şəki şəhər rayon polis şöbəsində cinayət işi başlanıb, araşdırma aparılıb. Cəbri Məmmədov, İlkin Akifoğlu, Səs TV, Şəki. Gelin.